Nar fiziki məhdudiyyətli insanlarla ünsiyyətin asanlaşmasına, eyni zamanda onların qarşılaşdıqları məhdudiyyətləri aşaraq sosial həyata qovuşmasına hər zaman töhfəsini verib. Fiziki məhdudiyyətli insanlara dəstək, onların cəmiyyətin inteqrasiyası NAR-ın sosial aksiyalarının əsas istiqamətlərindən biridir. Mobil operator eşitmə və nitq məhdudiyyəti eyni zamanda görmə məhdudiyyəti olan insanlar üçün əhəmiyyətli layihələr icra edir. NAR ünsiyyət məhdudiyyəti olan insanların həyatında müsbət dəyişikliklər eləyən, onları cəmiyyətin ayrılmaz bir parçası olaraq tanıdan sosial layihələr həyata keçirir. O. Henry Kahin Hədiyyəsi Hekayə $1.87 Və salam, onun da 60 senti, hərəsi 1 sentli sikkələr. Della bu sikkələrin hər biri üçün baqqallar, göy satanlar və qəssablarla o qədər çənə döymüşdü ki, hətta bu cür qənaətçiliyi sükutla qarşılandığından qulaqlarının dibinəcən qızarmalı olmuşdu. Della pulları 3 dəfə saydı. $1.87 Sabahsa milad bayramıdır. İndi təkcə bir şey eləmək olardı. Köhnə taxtın üstünə yıxılıb, hönkürmək. Della da belə elədi. Burdan da belə bir fəlsəfi nəticə çıxır. Həyat göz yaşlarından, ahlardan və təbəssümlərdən ibarətdir. Həm də ahlar üstünlük təşkil eləyir. Hələ nə qədər ki ev sahibəsi bu mərhələləri keçir, biz də evin özünə baxaq. Həftəsi $8, mebelli, kiçik bir mənzil. Evin avadanlığı dəhşətli dilənçilikdən daha çox aydın aşkar sükuta qərq olmuş kasıblığı xatırladır. Aşağıda, dəhliz qapısında, deşiyindən bir məktub keçməyəcək poçt qutusu və hələ heç kəsin ondan bir səs çıxara bilmədiyi elektrik zənginin düyməsi var. Bunlarla yanaşı, üzərində James Dillingham Young yazılmış kiçik bir lövhə də asılıb. Həmin malikanə sahibinin yaxın keçmişdə maddi vəziyyətinin yaxşı olduğu bir dövrdə, yəni həftədə $30 qazandığı vaxtda Dillingham sözü lövhə uzunu iri hərflərlə yazılmışdı. İndi isə gəlirin $20 endiyi bir vaxtda Dillingham sözündəki hərflər solmuş və elə bir fikrə dalmışdı. Bəlkə onlar ixtisar olunub təvazökar və iddiasız deyə çevrilsinlər. Ancaq hər dəfə Mr. James Dillingham Young evə qayıdıb yuxarı mərtəbəyə, öz mənzilinə qalxanda onu Jim deyə bir səs və artıq sizə Delli adı ilə təqdim olunmuş Mrs. James Dillingham Young-un nəvazişli ağuşu qarşılayardı. Bu isə, inanın ki, çox xoşdur. Della ağlayıb qurtardı. Azca pudralandı. İndi o, pəncərənin qabağında dayanıb, qəmgin-qəmgin həyat boyunca uzanan, köhnə barda gəzişən boz pişiyə baxırdı. Həyat boyunca uzanan köhnə barda gəzişən boz pişiyə. Sabah milad bayramıdır. Onunsa cimə hədiyyə almaq üçün cəmisi $1.87 pulu var. O bu pulları sent-sent, qıstıra-qıstıra toplamışdı. Nəticədə isə cəmisi $1.87. Həftədə $20-dan keçinmək çox da asan deyil. Xərc onun hesab elədiyindən çox oldu. Xərcin işi həmişə belədir. Della'nın cimə hədiyyə almaq üçün cəmisi $1.87 pulu var. Milad bayramına hədiyyə almağı götür-qoy eləyərkən o nə qədər fərəhli anlar keçirmişdi. O nəsə nadir tapılan qiymətli bir şey, lap az da olsa cimə mənsub olmağın yüksək şərəfinə layiq bir şey almaq istəyirdi. Pəncərələr arasındakı divarın yanında 3 taylı bədənnüma güzgü qoyulmuşdu.
Siz həftəsi 8 dollarlıq mebelli kiçik bir mənzildə belə güzgüyə baxmısınız? Öz əksinin aramla dəyişməsini izləyən çox cılız və çox çevik adam onun yan aynalarında öz şəxsi surəti haqqında qəti təsəvvür yarada bilər. Ufaq bədənli Della bu bacarığa yiyələnə bilmişdi. O, birdən pəncərənin yanından güzgüyə tərəf cundu. Gözləri parıldayırdı. Ancaq 20 saniyə müddətində rəngi qaçdı. Cəld hərəkətlə başından sancaqları çıxartdı. Saçını açdı. Onun da deyim ki, James Dillingham Younggilin iki qiymətli şeyləri var idi ki, həmin şeylər onların iftixarını təşkil edirdi. O şeylərdən biri vaxtı ilə Jimin atasına və babasına mənsub olmuş qızıl cib saatı, o birisi isə Della'nın saçları idi. Əgər Çariça Savskaya qarşı evdə yaşasaydı, Əla Həzrətin bütün geyim və bəzəklərini kölgədə qoymaq məqsədi ilə Della başını yuyub dağınıq saçlarını hökmən pəncərə qabağında qurudardı. Əgər Süleyman Padşah həmin evdə qapçı işləsəydi və bütün var-yoxunu zirzəmidə saxlasaydı, onun qibdədən saqqalının necə yolduğunu görmək məqsədi ilə Jim hər dəfə oradan keçəndə saatını cibindən çıxarardı. Della'nın şəlalə kimi par-par parıldayan qəhvəyi saçları arxasına tökülüb, saçlar dizdən aşağı sallanıb, bütün bədənini örtüyü kimi bürüyürdü. Ancaq Della o dəqiqə əsəbləşdi və tələsə-tələsə saçlarını yenidən yığmağa başladı. Sonra tərəddüd eləyirmiş kimi bir an hərəkətsiz dayandı və köhnə, qırmızı xalçanın üstünə 2-3 damcı göz yaşı düşdü. O köhnə qəhvəyə jaketini çiyninə atdı, köhnə qəhvəyə şlyapasını başına keçirdi və donunun ətəyini yerlədərək hələ qurumamış göz yaşları parıldaya-parıldaya üz aşağı küçüyə qaçdı. Qarşısında dayandığı lövhədə Saprani, saçdan düzəlmə hər cür məmulat yazılmışdı. Della cəld ikinci mərtəbəyə qalxdı. Güclə nəfəsini dərib dayandı. Mənim saçlarımı alarsınız? Deyə o, madamdan soruşdu. Mən saç alıram, bəli, dedi. Şləpanızı çıxarın, baxın bir. Qəhvəyi şəlalə yenidən töküldü. Madam sıx saçları əli ilə yoxlayaraq dedi. 20 dollar. Della o saat razılaşdı. Hə, verin. Sonrakı 2 saat çəhraya qanadlar üstə uçub getdi. Della cimə hədiyə axtara-axtara bütün mağazalara baş çəkdi. Nəhayət tapdı. Şübhəsiz, tapdığı şey ancaq və ancaq cim üçün yaranmışdı. Başqa mağazalarda beləsi tapılmadı. Axı Della onların hamısına baş çəkmişdi. Aldığı cib saatı üçün üzünün parıltısı ilə deyil, öz həqiqi keyfiyyətləri ilə adamı cəzb eləyən sadə və ciddi naxışlı platin zəncir idi ki, bütün yaxşı şeylərin hamısının keyfiyyəti bax belə olmalıdır. Bu zənciri hələ Cimin saatına yaraşdırmaq da olardı. Della onu görən kimi anladı ki, zəncir Cimə məxsus olmalıdır. Zəncir də Cimin özü kimi yaxşı idi. Təvazökar və ləyaqət, bu keyfiyyətlər onların hər ikisini fərqləndirirdi. Kassaya 21 dollar vermək lazım gəldi və Della'nın cibində 87 sent qaldı. Belə zənciri alandan sonra Jimin heç bir məclisdə vaxtla maraqlanmağı eyib deyil. Onun saatı qiyamət olsa da, köhnə dəri qayışdan asılı olduğundan Jim həmişə saata oğrun-oğrun baxardı. Nə
Nar fiziki məhdudiyyətli insanlarla ünsiyyətin asanlaşmasına, eyni zamanda onların qarşılaşdıqları məhdudiyyətləri aşaraq sosial həyata qovuşmasına hər zaman tövbəsini verib. Fiziki məhdudiyyətli insanlara dəstək, onların cəmiyyət inteqrasiyası narın sosial aksiyalarının əsas istiqamətlərindən biridir. Mobil operator eşitmə və nitq məhdudiyyəti eyni zamanda görmə məhdudiyyəti olan insanlar üçün əhəmiyyətli layihələr icra eləyir. Nar ünsiyyət məhdudiyyəti olan insanların həyatında müsbət dəyişikliklər eləyən, onları cəmiyyətin ayrılmaz bir parçası olaraq tanıdan sosial layihələr həyata keçirir. Evə çatan kimi, Della'nın həyəcanı sovuşdu və bu həyəcan öz yerini tədbir və qənaətə verdi. O saç buranları çıxardı, qazı yandırdı, öz açıq ürəkliliyi və sevgisi üzündən dağıdılmış saçlarını burmağa başladı. Bu isə mənim dostlarım ağır zəhmətdir, böyük zəhmətdir. Heç 40 dəqiqə keçməmişdi ki, onun başı sıx, xırda qıvrımlarla örtüldü. Bu qıvrımlar Della'nı dərsdən qaçmış oğlan uşağına oxşatdı. O uzun-uzadı diqqətlə və tənqidi baxışla güzgüdə özünü süzdü. Hə, əgər Jim məni əlbəl öldürməsə, üzümə baxan kimi deyəcək ki, mən Coney Island xoristin oxşuyuram. Ancaq nə etməliydim axı, nə? Bir halda ki, mənim cəmsi 1 dollar 87 sentim var idi. Saat 7 tamamda qəhvə hazır idi və qazın üstə qızmış sapılca qoyun ətindən hazırlanmış kotletləri gözləyirdi. Jim heç vaxt yubanmazdı. Della platin zənciri əlində bərk-bərk sıxıb stolun küncündə qapıya yaxın əyləşdi. Birazdan o aşağı pilləkəndə Jimin ayaq səslərini eşitdi və bir anlıq rəngi qaçdı. O, hər xırda şeydən ötürü Allaha yalvarmağı adət eləmişdi. Odur ki, tələsik pıçıldadı. İlahi, elə ki, onun məndən acığı gəlməsin. Qapı açıldı. Jim içəri girdi və qapını örtdü. Onun üzü arıq və fikirli idi. 22 yaşında boynunu ailə boyunduruğuna keçirmək asan məsələ deyil. Ona lap çoxdan təzə palto lazım idi. Hələ əlləri də soyuqdan donurdu. Jim hərəkətsiz halda bildirçin qoxusunu duymuş setter kimi qapının yanında donub qaldı. Baxışları Della'nın anlaya bilmədiyi bir ifadə ilə ona sarı yönəldi. Della qorxdu. Bu nə kin, nə heyrət, nə tənə, nə də dəhşət idi. Hə, nə kin, nə heyrət, nə tənə, nə də dəhşət. Bir sözlə, gözlənilməsi mümkün olan duyğulardan heç biri idi əslində. Jim sadəcə olaraq gözlərini Della'dan çəkmədən ona baxırdı və üzünün qəribə ifadəsi dəyişmirdi. Della stuldan sıçrayıb ona tərəf atıldı. Jim, əzizim, mən elə baxma. Mən saçlarımı kəstirib satdım. Ona görə ki, Milad bayramında sənə bağışlamağa bir şeyim olmasaydı, yaşaya bilməzdim. Saçım yenə uzanacaq. Sən acıqlanmırsan, hə? Ayrı cür bacarmadım. Bilirsən, mənim saçlarım tez uzanar. Deyib bayramımı təbrik elə, Jim. Əgər bilsəydin sənə necə hədiyə hazırlamışam, necə gözəl və necə qəşəng. Jim soruşdu. Saçını kəstirmisən? Beyninin əməlli başlı fəaliyyətdə olmasına baxmayaraq, elə bil o, bu faktı dərk eləyə bilməmişdi. Hə, kəstirdim və satdım. Ancaq sən məni onsuz da sevəcəksən, hə? Axı, mən saçlarım qısa olsa da elə həminkiyəm, düzdür? Jim mat-mat otağa göz gəzdirdi və gərəksiz inatkarlıqla soruşdu. Deməli, daha sənin hörüklərin yoxdur? Axtarma, onsuz da hörükləri tapmayacaqsan. Sənə deyirəm, saçlarımı satdım, kəstirdim və satdım. Bugün bayramdır, Jim. Məndən mehriban ol. Axı, mən bunu sənin üçün eləmişəm. Bəlkə mənim başımdakı saçları saymaq ola. Deyə Della sözünə davam elədi və onun incə səsi birdən-birə qəti ifadə aldı. Ancaq heç kim mənim sənə olan məhəbbətimi ölçə bilməz. Kotleti qızdıram, Jim, hə?
Cimin heyrəti soğuşdu. Öz Dellasını bağrına bastı. Biz də təvazökarlıq eləyib, bir neçə saniyəlik kənar işlə məşğul olaq. Hansı çoxdur? Həftədə 8 dollar, yoxsa ildə 1 milyon? Riyaziyyatçı və ya müdrik adam sizə cavab verəcək. Kahinlər çoxlu qiymətli hədiyyələr gətirdilər. Lakin bu hədiyyələrin içində bir şey çatmırdı. Qərəz, bu eyhamlar sonra aydın olacaq. Jim paltosunun cibindən bir bağlama çıxarıb döşəmənin üstə atdı. Məni səhv başa düşmə, Del, dedi. Nə saçını kəstirməyin, nə də saçının daranışı məni səndən üz döndərməyə məcbur eləyə bilməz. Ancaq bu bağlamanı aç, onda bilərsən ki, nə üçün ilk dəqiqələrdə mən özümü itirdim. Ağ və çevik barmaqlar çiyəni qırıb kağızı açdı. Sevinç çığırtısı eşidildi. Əfsuslar olsun ki, həmin andaca bu səsi göz yaşları, ah uflar əvəz elədi. Belə ki, tezliklə ev sahibinin sərəncamında olan bütün rahatladıcı dərmanlar tələb olundu. Stolun üstə daraqlar var idi. Həmin daraq dəstəsi ki, Della ona çoxdan bəri Broadway vitrinlərindən birində dönə-dönə baxırdı. Onlardan biri arxa, ikisi isə yan daraqlar idi. Qəşəng tısbağa çanağından düzəldilmiş, yanları isə parıltılı daşlarla bəzədilmiş və həm də ki, Della'nın qəhvəyi saçlarına uyğun daraqlar. Della bu daraqların baha olduğunu bilirdi və onun daraqlara sahib olmaq arzusu baş tutmadığından ürəyi uzun müddət qəhər və kədərdən sıxılmışdı. İndi isə onlar onundur, Della'nındır, lakin artıq bu daraqların parıltısını daha da bəzəyəcək gözəl hörüklər yoxdur. Fəqət yenə də o daraqları sinəsinə bastı və nəhayət başını qaldırmağa və göz yaşları içində gülümsəməyə özündə qüvvə tapdıqda dedi. Mənim saçlarım tez uzanır, Jim. Hə. Bu zaman o, üstünə qaynar su tökülmüş pişik kimi qəflətən yerindən sıçradı və heyrətlə qışqırdı. Pərvərdigara! Axı Jim hələ onun gözəl hədiyyəsini görməyib. O zənciri açıq ovcunda tez Jimə sarı uzatdı. Tutqun rəngli bu qiymətli metal onun coşqun və səmimi sevincinin şəfəqlərində daha gözəl göründü. Füsünkardır, hə, Jim? Bunu tapanacan bütün şəhəri dolaşdım. İndi vaxtı lap gündə 100 dəfə yoxlaya bilərsən, hə? Hələ saatı ver görüm, istəyirəm baxım ikisi birlikdə necə görünür. Jim isə Dellanı dinləmək əvəzinə taxtın üstünə uzanıb, əllərini başının altına qoydu və gülümsündü. Della, hələlik hədiyələrimizi gözlətməli olacağıq. Qoy biraz qalsınlar. İndi onlar bizim üçün lazımsız şeydilər. Saatı mən sənə daraq almaq üçün satdım. Hə, məncə indi isə kotlet qızartmağın vaxtıdır. Beşikdəki körpüyə hədiyyə gətirən kahinlər deyilənə görə çox müdrik adamlar olublar. Milad bayramında hədiyyə verməyi də elə onlar dəb salıblar. Həm də onların özləri müdrik olduqlarından hədiyyələri də müdrik idi. Hələ ola bilsin ki, hədiyyə gərəkli olmadıqda onu dəyişmək hüququ da şərt idi. Mənsə burada sizə öz olub qalan sərvətlərini qeyri-müdrikcəsinə bir-birinə qurban eləyən, həftəsi 8 dollarlıq kiçik bir mənzildə yaşayan iki səfih uşaq haqqında adicə hadisə danışdım. Qoy bizim zamanın müdrik adamlarına nəsihət olsun ki, bütün hədiyyə verənlər arasında bu iki nəfər ən müdrik insanlardır. Hədiyə verən və hədiyə alanlar içində əsil müdriklər yalnız bunlara bənzəyirlər.
bənzər olanlardı hər yanda və hər yerdə. Elə kahinlər də bulardı ki, var. Hekayənin sonu. O Henry. Sonuncu yarpaq. Hekayə. Washington Square-dən qərbə tərəf kiçik bir məhəllədə küçələr çalın çarpaz düşüb keçid adlanan kiçik xətlərə bölünürdü. Bu keçidlər qəribə tinlər və əyri xətlər əmələ gətirirdi. Hələ orada bir küçə öz-özünü iki dəfə kəsirdi. Həmin küçənin mühüm xüsusiyyətini tapmaq bir rəssama nəsib olmuşdu. Fərz eləyək ki, mağazanın pul toplayanı rənglər, kağız və kətan üçün haqq hesabdan bir sent də almadan kör peşman qayıdarkən həmin küçədə öz-özünə rast gəlir. Budur, incəsənət adamları 18-ci əsr taxtapuşu, Holland mansardı və pəncərələri şimala açılan ucuz kirayəli mənzil axtara-axtara gəlib qəribə Greenwich Village məhəlləsinə çıxdılar. Sonra onlar 6-cı avenyudan bir neçə qalay parç, bir-iki manqal gətirdilər və koloniya yaratdılar. Dırnaqarası koloniya. Sue və Johnson'in studiyası üç mərtəbəli kərpic evin üstündə yerləşirdi. Johnson, Joanna'nın qısaldılmış formasıdır. Onların biri Maine ştatından, o birisi isə Kaliforniyadan gəlmişdi. Onlar 8-ci küçədəki kiçik bir restoranın ümumi stol arxasında tanış oldular və belə qərara gəldilər ki, onların incəsənətə və dəbdə olan geyimlərə baxışları bir-birinə tamamilə uyğundu. Nəticədə ortaq studiya yarandı. Əhvalat may ayında olmuşdu. Noyabrda doktorların pnevmoniya adlandırdığı qaraqabaq bir qərib koloniyada buz barmaqları ilə gah bir şeyə, gah da başqa bir şeyə toxuna-toxuna gizdin-gizdin gəzişirdi. Bu zalım şərq tərəfdə onlarca qurbanları məhv eləyərək cəsarətlə addımlayırdı. Ancaq burada, yosun basmış dar döngələrin labirintində ayaqları bir-birinə dolaşırdı. Cənab pnevmoniyanı heç vəclə mədəni qoca centilmen aldandırmaq olmazdı. Kaliforniya zəfirindən qanı azalmış, zərif bir qız, çox çətin ki, iri qırmızı yumruqlu və tövşüyən qoca qanmazın rəqibi sayıla bilərdi. Lakin o qızı əldən ayaqdan salmışdı və Johnson Holland pəncərəsinin xırda hörgüsü arasından qonşu kərpic evin bütöv divarına baxa-baxa rənglənmiş dəmir çarpayda hərəkətsiz uzanmışdı. Bir dəfə səhər həkim fikirli-fikirli qalın və çal qaşlarının bircə hərəkəti ilə Siyonu dəhlizə çağırdı. Onun bircə şansı var. Deyək ki, onundan biri, deyib istili ölçənin civəsini silkələdi. O da əgər özü yaşamaq istəsə. O vaxt ki, insanlar qəbir qazanın xeyrinə hərəkət eləyir, bax, onda bizim əczaçılıq elmimiz öz əhəmiyyətini itirir. Sizin bu kiçik xanımınız belə qərara gəlib ki, daha sağılmaz. O nə fikirləşir? O Neapol körfəzinin rəsmini rənglə çəkmək istəyirdi. Rəng? Səhv işdi. Onun ürəyində elə bir şey varmı ki, düşünməyə dəysin? Məsələn, kişi xeylağı. Nə kişi xeylağı? Siyonun səsi dodaq qarmonunun səsi kimi kəskindi. Doğrudan mı kişi xeylağı? Yox, doktor, elə şey yoxdur, yoxdur elə şey. Hə, onda ola bilsin, o sadəcə olaraq zəifləyib. Mən bir elm nümayəndəsi kimi əlimdən gələnə sirgəməyəcəm. Lakin mənim xəstəm öz dəfin mərasimindəki karetaları saymağa başlayanda mən dərmanların müayinə gücünün 50%-ni atıram. Əgər siz onun bir dəfə bu il geyimlərin qollarının nə fosonda olacağını soruşmağa nail olsaz, mən sizə zamin oluram ki, onun onda bir əvəzinə
beşdə bir şansı olacaq. Doktor gedəndən sonra Siu emalatxanaya qaçdı və əlindəki kağız salfet islanıncaya dək ağladı. Sonra o qorxmadan əlində rəsim taxtası fışdırıqla rektayım çala-çala Johnsonin otağına girdi. Johnson adyalın altında zorla görünürdü. Üzü pəncərəyə uzanmışdı. Siu Johnsonin yatdığını düşünüb fışdırığını kəsdi. O taxtanı bir tərəfə söküyüb tuşla jurnal hekayəsi üçün şəkil çəkməyə başladı. Gənc rəssamlar üçün incə sənətə yol, gənc müəlliflərin özləri üçün ədəbiyyata yol açdıqları jurnal hekayələrinə verilmiş illüstrasiyalarla salınır. Şıx geyimli, gözündə monokl olan aydaxolu kovboyun şəkilini çəkərkən Siu pıçıltı eşitdi. O tələsik çarpayıya yaxınlaşdı. Johnsonin gözləri geniş açılmışdı. O pəncərəyə baxır və sayırdı. Axırdan sayırdı, həm də qırıq-qırıq. 12, 11, 10, 9, daha sonrasa demək olar ki, eyni vaxtda 8 və 7. Siu pəncərəyə baxdı. Orada nəyi saymaq olardı? Yalnız boş, ürək sıxan həyat və 20 addımlıqdakı kərpic evin bütöv divarı görünürdü. Düyümlü gövdəsi lap kökünün dibindən çürüyən sarmaşıq kərpic divarı yarıyacan bürümüşdü. Payızın soyuq nəfəsi yarpaqları tökür, çılpaq budaqlar dağılmış kərpiclərə ilişib qalırdı. Siu soruşdu. Orada nə var, əzizim? Johnsonin cavabı zorla eşidildi. 6. İndi olar. Sürətlə tökülürlər. 3 gün əvvəl 100 dənə idilər. Saymaqdan başım hərrəndi. Daha saymaq asandı. Odur. Biri yenə uçdu. İndi cəmisi 5 dənə qalıb. Nə 5 dənə, əzizim? Mənə də görüm, nəyi deyirsən? Yarpaq. Sarmaşığın sonuncu yarpağı düşəndə mən öləcəm. Bunu artıq 3 gündür bilirəm. Həkim sənə demədi? Siu nifrətlə etiraz elədi. Belə səfeh sözü ilk dəfə eşidirəm, əzizim. Sənin sağalmağına sarmaşıq yarpaqlarının nə dəxli var? Hələ özün də sarmaşığı sevirdin, hə? Məlum qız, səfeh olma. Axı hələ bugün səhər həkim mənə dedi ki, sən tezliklə sağalacaqsın. Dayan görün bir necə dedi. Hə, dedi ki, sənin birə qarşı 10 şansın var. Bu, New York'a tramvayda gedəndə yaxud yeni tikilən evin yanından keçəndə sağ qalmağa olan şansdan az deyil, ha. Çalış biraz bulyon iç və öz südinə imkan ver ki, şəkilini çəkib qurtarsan, redaktora sata bilsin. Xəstə Jones üçün şərab, özünəsə donuz ətindən kotlet alıb gətirə bilsin. Nar fiziki məhdudiyyətli insanlarla ünsiyyətin asanlaşmasına, eyni zamanda onların qarşılaşdıqları məhdudiyyətləri aşaraq sosial həyata qovuşmasına hər zaman töhfəsini verib. Fiziki məhdudiyyətli insanlara dəstək, onların cəmiyyətə inteqrasiyası Narın sosial aksiyalarının əsas istiqamətlərindən biridir. Mobil operator eşitmə və nitq məhdudiyyəti eyni zamanda görmə məhdudiyyəti olan insanlar üçün əhəmiyyətli layihələr icra eləyir. Nar ünsiyyət məhdudiyyəti olan insanların həyatında müsbət dəyişikliklər eləyən, onları cəmiyyətin ayrılmaz bir parçası olaraq tanıdan sosial layihələr həyata keçirir. Və qısa reklam fasiləsindən sonra biz yenidən öz hekayəmizə davam edirik. Hekayənin ardını səsləndirirəm sizin üçün. O Henry'nin sonuncu yarpaq hekayəsinin ardını dinləyəcəksiniz. Johnsy diqqətlə pəncərəyə baxa-baxa cavab verdi. Daha şərab almaq lazım deyil. Odur, bir yarpaq da üçdür. Yox, mən bulyon istəmirəm. Deməli, cəmisi 4 dənə qalır. Sonuncu yarpağın necə düşəcəyini görmək istəyirəm. Onda mən də öləcəm. Siu onun başı üstə eylərək, Johnsy, əzizim, dedi. Bax, söz verirsənmi ki,
mən şəkili çəkib qurtarınca gözlərini açmayacaq və pəncərəyə baxmayacaqsan, hə? Mənə işıq lazımdır, yoxsa pərdəni salardım. Consi soyuq tərzdə soruşdu. Öbür otaqda çəkə bilmirsən? Siu dedi, mən sənin yanında oturmaq istəyirəm də. Bir də axı, mən istəmirəm ki, sən o axmaq yarpaqlara baxasan. Solğun və yıxılmış heykəl kimi hərəkətsiz Consi gözlərini yuma-yuma dilləndi. Onda qurtaran kimi mənə de, sonuncu yarpağın necə düşəcəyini görmək istəyirəm. Gözləməkdən yoruldum, düşünməkdən yoruldum. Məni saxlayan nə varsa, hamısından azad olmaq, o yazıq, yorğun yarpaqların biri kimi aşağı, lap aşağı uçmaq istəyirəm. Siu dedi, çalış yuxuya get, mən Bermanı çağırmalıyam, onun üzündən adama yovuşmazın, adama yovuşmaz qızıl axtaranın şəkilini çəkmək istəyirəm. Mən lap çoxu bir dəqiqəyə gedirəm, bir dəqiqəlik, baxa, mən gələnəcən tərpənmə. Qoca Berman rəssam idi. Aşağı mərtəbədə, onların studiyasının altında yaşayırdı. Yaşı 60-ı keçmişdi və saqqalı Maysey Michelangelo-nunki kimi tamam qıvrım idi. İri başından, cırtdan bədəninə tökülürdü. Berman incəsənətdə uğursuz adam idi. O elə həmişə hazırlaşırdı ki, bir şah əsəri yaratsın, lakin onu hələ heç başlamırdı da. Artıq neçə illər idi ki, o bir parça çörək üçün yazdığı lövhələr, reklamlar və bu cür xırım-xırda şeylərdən başqa bir şey çəkməmişdi. O peşəkar naturaçılara pulları çatmayan gənc rəssamlar üçün naturaçı olur, pozaçılıq eləyir, azdan çoxdan qazanırdı. Aramsız içirdi, ancaq yenə də öz gələcək şah əsərindən danışırdı. Qalan hər yerdəsə o, hər cür sentimentallığı lağa qoyan qəddar qoca idi. Özünə də iki gənc rəssam qızı qoruyan köpək kimi baxırdı. Siu aşağı mərtəbədə tünd ardıc gilə meyvəsi qoxusu verən Bermanı yarı qaranlıq kiçik otaqda tapdı. Bir küncdə artıq 25 il idi ki, Malbertin üstə şah əsərin ştrixlərini qəbul eləməyə hazır olan toxunulmamış kətan dururdu. Siu Johnson'in fantaziyası və həyatla çox da möhkəm olmayan əlaqəsi zəifləyən tək yarpaq kimi yüngül və zəif dostunun həyatdan uçub gedəcəyi qorxusunu qocaya nəql elədi. Qırmızı gözləri yaşaran qoca Berman bu cür axmaq xülyaları məsxəriyə qoyaraq bar-bar bağırdı. Nə? Belə də axmaqlıq olar, lənətə gəlmiş sarmaşıqdan yarpaqlar tökülür deyə ölmək ilk dəfə də eşidirəm. Yox, sizin axmaq adama yovuşmaz üçün pozaçılıq eləmək istəmirəm. Ona belə axmaq fikirlərlə beynini doldurmağa necə icazə verirsə, ah, yazıq Miss Johnson. Siu dedi, o çox xəstə və zəifdir. Qızdırmanın çoxluğundan başına hər cür fikir gəlir. Çox gözəl, Mr. Berman, əgər siz mənə pozaçılıq eləmək istəmirsinizsə, heç lazım da deyil. Mən onsuz da bilirəm ki, siz iyrənc qocasız, iyrənc, mənfur, çərənçi qoca. Budur, əsil qadın, deyə Berman qışqırdı. Kim dedi ki, mən pozaçılıq eləmək istəmirəm, gedək, sizlə gedirəm. Yarım saatdir deyirəm ki, pozaçılıq eləmək istəyirəm. Aman Allah, Miss Johnson kimi gözəl bir qız burada xəstələnməməlidir. Bir vaxt mən şah əsərimi çəkərəm və hamımız çıxıb gedərik buradan, bəli, bəli. Onlar yuxarı qalxanda, Johnson mürgülüyürdü. Siu pəncərənin pərdəsini saldı və Bermana o biri otağa keçmək işarəsi verdi. Orada onlar pəncərəyə yaxınlaşdılar və qorxa-qorxa, qoca sarmaşığa baxdılar. Sonra heç bir söz demədən o yan bu yana boylandılar. Soyuq sulu qar yağırdı. Köhnə, göy köynək geymiş Berman, adama yovuşmaz qızıl axtaran pozası ilə qaya əvəzində ağzı üstə çevrilmiş çaydanın üstə oturdu. Ertəsi gün Siu yuxudan oyanıb gördü ki, Johnson sönük, geniş açılmış gözlərini aşağı salınmış yaşıl pərdədən çəkmir. Johnson pıçıltı ilə əmr elədi. Onu qaldır, baxmaq istəyirəm. Siu yorğun-yorğun əmrə tabi oldu.
Nə olsa yaxşıdır. Leysan yağışından və bütün gecəni sakitləşməyən şiddətli küləkdən sonra kərpic divar üstə hələ sarmaşığın bir yarpağı görünürdü. Sonuncu yarpağı. O hələ də saplağın ucunda tünd yaşıla çalırdı. Diş-diş kənarları saralmış və xəzan vurmuş halda torpaqdan 20 fut yüksəkdə olan budaqda cəsarətlə dayanmışdı. Johnsy dedi, Bu axırıncıdır. Düşünürdüm ki, o bu gecə hökmən düşəcək. Mən küləyi eşidirdim. O bugün düşəcək. Onda mən də öləcəm. Sü yorğun başını yastığa əyərək, Allah köməyin olsun, dedi. Özünü düşünmək istəmirsənsə, heç olmasa məni düşün, axırım necə olar? Lakin Johnsy cavab vermirdi. Can sirli və uzaq bir yola hazırlaşarkən dünyada hər şeyə yad olur. Johnsy-ni həyata və insanlara bağlayan tellər bir-bir qırıldıqca, kədərli xəyallar ona hakim kəsilirdi. Gün gəlib keçdi, onlar toranlıqda belə gördülər ki, kərpic divarın fonunda həmin tək yarpaq öz saplağından asılıb qalır. Sonrasa qaranlıq düşən kimi yenə də şimal küləyi qalxdı və alçaq hollan taxtapşından tökülə-tökülə ardı arası kəsilmədən pəncərələri döydü. Dan sökülən kimi amansız Johnsy yenə pərdələri qaldırmağı əmr elədi. Sarmaşığın yarpağı hələ də dururdu. Johnsy öz yerində uzanmış halda yarpağa xeyli baxdı. Sonra onun üçün qazın üstə toyuq bulyonu qızdıran Sunu çağırdı. Mən çox pis qız idim, Sudi, dedi. Görünür bu sonuncu yarpaq da mənim necə pis olduğumu mənə göstərmək üçün qalıb. Adamın öz-özünə ölüm arzulaması günahdır. İndi mənə biraz bulyon verə bilərsən, sonra da süd. Amma yox, əvvəlcə güzgünü gətir, sonra yanlarımı yastıqla bərkit. Oturub sənin necə bişirməyinə baxmaq istəyirəm. Bir saat sonra o dedi, Sudi, ümid eləyirəm ki, bir vaxt Neapol körfəzini yağlı boyalarla çəkəcəm. Gündüz doktor gəldi. Sudi də nə isə bəhanə eləyib, onun arxasınca dəhlizə qaçdı. Doktor Sunun arıq və titrək əlini sıxa-sıxa, Şanslar bərabərdir, dedi. Yaxşı qulluq eləsəz, siz qalib gələcəksiniz. İndi isə mən aşağı başqa bir xəstənin yanına getməliyəm. Onun da soyadı Bermandı. Deyəsən, rəssamdı. Hə, onunku da sətəlcəmdi. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Onunku da sətəlcəmdi. O, artıq qoca həm də çox zəifdir. Xəstəliyi də ağırdır. Heç bir ümid yoxdur, ancaq bu gün onu xəstəxanaya aparacaqlar. Onun üçün ora rahat olar. O birisi gün görəkdən olur. Növbəti gün doktor Suya dedi. Hə, bax, qız təhlükədən qurtardı. Siz qalib gəldiniz. İndi ona yemək və qulluq lazımdır. Özgə bir şey gərək deyil. Həmin gün axşam tərəfi Su məmnuniyyətlə tamam gərəksiz olan tünd göy şərfi boynuna bağlayan Johnsy-nin yatdığı çarpayıya yaxınlaşdı və bir əli ilə onun yastığla bərabər qucaqladı. Mənim, ax canım, sənə deyiləsi sözüm var. Bugün Mr. Berman xəstəxanada sətəlcəmdən ölüb. O cəmi 2 gün yatdı. Birinci günün səhəri, qapçı yazıq qocanı öz otağında döşəmənin üstündə tapdı. Huşsuz halda idi. Barmaqları və paltarı tamam islanmışdı və buz kimi soyuq idi. Belə dəhşətli gecədə onun hara getmək istədiyini kimsə başa düşə bilmirdi. Sonra hələ də yanan fənər, yerindən tərpədilmiş nərdivan, bir neçə tullanmış fırça üstündə sarı və yaşıl rənglər olan palitra tapdılar. Bizim pəncəriyə, sarmaşığın sonuncu yarpağına bax, səni təəccübləndirmirdi ki, O küləkdən nə əsir, nə də tərpənir? Bəl, əzizim, Bermanın şah əsəri odur ki var. Berman onu həmin gecə sonuncu yarpaq qopanda çəkmişdi. Hekayənin O Henry Şaftalı Hekayə Evlənmənin ilk ayının qızğın çağı idi. Mənzili qırmızı rəngin ən parlaq çalarında olan təzə xalça,
haşiyəli pərdələr və yemək otağındakı taxta rəfə düzülmüş qalay qapaqlı saxsı pivə parçaları bəziyirdi. Gənclərə hələ elə gəlirdi ki, onlar göylərdə pərvaz eləyirlər, nə qız, nə oğlan, heç vaxt çay kənarında ot içində Primulanın necə saraldığını görməmişdi. Əgər müəyyən vaxt müddətində bu cür bir dəstgah onların gözlərində canlansaydı, onlar mübahisəsiz həmin dəstgahda hər şeyi görə bilərdilər. Şairin fikrincə də əsl insan çiçəklənən Primulada bunların hamısını görməlidir. Təzə gəlin yırğalanan kürsüdə oturmuşdu, ayaqlarının dayağı isə yer kürəsi idi. O, xoş arzulara və xoş rəngli ipəyə bürünmüşdü. Onu fikir götürmüşdü ki, görəsən onun balaca Makkarinin toyu haqqında Qrenlandiyada, Bəlucistanda və Tasmaniya adasında nə danışırlar? Ancaq bunun o qədər də əhəmiyyəti yox idi. Londondan Cənub Xaçıbürcünə qədər balaca Makkarinin qabağında 4 saat nədir? 4 round belə dayana bilən bir nəfər də yarım orta çəkili boksçu tapılmaz. Artıq 3 həftə idi ki, balaca Makkari ona məxsusuydu və təzə gəlinin çəçələ barmağının bir balaca toxunması kifayət idi ki, ən şöhrətli ring çempionlarının zərbələrini mətanətlə dəf eləyən kəsi silkələnməyə məcbur eləsin. Nə zaman ki, biz özümüz sevirik, məhəbbət sözü özünü qurban verməyin, fədakarlığın sinonimi olur. Nə zaman ki, divar arxasında yaşayan qonşular sevir, bu söz lovğalıq və həyasızlıq mənası daşıyır. Belədir. Təzə gəlin zərif ayaqqabılı ayaqlarını bir-birinin üstünə qoydu və xəyal içrə eşq Allahının şəkilləri çəkilmiş tavana baxdı. O, Roma şəhərini orijinal bükümdə öz evinə gətirtmək arzusunu Antonioya bildirən Kleopatra ədası ilə dilləndi. Əzizim, mən şaftalı yemək istəyərdim. Balaca Makkari yerindən qalxdı. Paltosunu geyib, şləpasını qoydu. O ciddi, boybuxunlu, sentimental, həm də fərasətli idi. Nəyək, deyə o söhbət İngiltərə çempionu ilə keçiriləcək yarışın şərtlərini imzalamaqdan gedirmiş kimi soyuqqanlıqla dilləndi. Bu saat gedib gətirəcəm. Təzə gəlin dedi, amma çox yubanma, yoxsa mənim yaramazım üçün darıxaram. Baxa, yaxşısını, dəymişini seç. Balaca, uzaq ölkələrə təhlükəli səyahətə çıxdığı vaxtlarda olduğu kimi, uzun-uzadı vidadan sonra küçüyə çıxdı. Burada o, əsaslı surətdə fikrə daldı. Ona görə ki, bu iş yazın əvvəlində baş verirdi. Və həm də o inana bilmirdi ki, hardansa küçələrin üfunətli rütubətində və dükanların soyuğunda yayın qızılı yetkinliyinin arzu olunan şirin barını tapmaq mümkün olsun. O meyvə satan İtalyanın çadırı qurulmuş tinə çatan kimi dayandı və nifrətli bir baxışla papiros kağızına bükülmüş portağal, parıltılı al-qırmızı alma və solğun, günəş üçün darıxmış banan təpələrini süzdü. Sonra vurğunların vurğunu Dantenin həmvətəninə müraciət elədi. Şaftalı var? Satıcı ah çəkdi. Şaftalı yoxdur, sinyor. Hələ bir aydan sonra çıxacaq. İndi vaxtı deyil. Yaxşı portağalım var. Alarsız? Balaca ona cavab verməyi özünə rəva bilmədi və axtarışa davam elədi. O öz köhnə dostu, pərəstişkarı, ucuz restoranı, gecə kafesi və kagelbanı olan müəssisənin hamisi Cestes Kellixanın yanına yollandı. Kellixan öz yerində idi, o restoranda gəzişir və qayda qanun yaradırdı. Təcil iş var, Kel. Mənim qarımın beyninə şaftalı düşüb. Əgər səndə bir dənə də olsa şaftalı varsa, tez bura ver, yox, əgər çoxdursa, bir neçəsini ver, lazımdır. Mənim bütün evim sənə qurbandır, deyə Kellixan cavab verdi. Ancaq onda sən şaftalı tapmazsan, dostum. İndi vaxtı deyil axı. İlin bu vaxtında heç Broadway-də də şaftalı tapılmaz. Sənə yazığım gəlir. Axı, əgər qadının bir şeyə iştahı açılıbsa,
gərək ona hökmən o şeyi verəsən. Başqa şey vermək olmaz. Vaxt da gec də ən yaxşı meyvə mağazalarının hamısı artıq bağlanıb. Bəlkə sənin xanımın portağala razılaşa, hə? Mən bir qutu seçmə portağal almışam, əgər lazımdırsa... Yox, yox, sağ ol, kel. Yarışın şərtlərinə görə şaftalı tələb olunur və əvəz eləməyə icazə yoxdur. Gedirəm yenə axtarmağa. Balaca, qərbi avenyülərdən birinə çatanda artıq gecə yarı olardı. Mağazaların çoxu bağlı idi. Hələ açıq olanlardasa, onu şaftalıdan söhbət açan kimi az qala lağa qoyub gülürdülər. Ancaq hardasa, hündür divarlar arxasında təzə gəlin oturub, arxayınca xarici çovqatı gözləyirdi. Doğrudan mı yarım orta çəkili çempion onun üçün şaftalı tapa bilməyəcəkdi? Doğrudan mı öz sevgilisini dadlı, sarı ya da çəhrayı meyvə ilə sevindirmək üçün o, mövsümlərin, iqlimlərin və təqvimlərin səddini aşa bilməyəcəkdi? Qabaqda, yeryüzündəki bolluğun, hər neymətin aşıb daşdığı işıqlandırılmış vitrin görünürdü. Balaca onu hələ əməlli gözaltı eləməmişdi ki, işıq söndü. O, var gücü ilə qaçdı və meyvə satan dükanın qapısını bağladığı anda ona çatdı. Şaftalı var? Nə danışırsınız, sir? Bir, iki, üç həftədən sonra tez olmaz. Yəni, siz indi onu bütün şəhərdə də tapmazsınız. Əgər bir yerdə bir neçə dənə varsa, o da aranjereya şaftalısıdır. Hələ onun da harda olduğunu yəqin deməyə cürət eləmirəm. Bəlkə bahalı otellərin birində o yerdəki adamlar pulları xərcləməyə yer tapırlar. Lazımdırsa, qəşəng portağal təklif eləyə bilərəm. Bir partiya bugün gəmi ilə gətirilib. Balaca, yaxındakı tinə çatıb, bir dəqiqə fikirli halda dayandı, sonra qətiyyətlə qaranlıq döngəyə döndü və eyvanı yaşıl fənərli evə tərəf yollandı. Kapitan buradadır, deyə növbətçi polis serjantından soruşdu. Ancaq elə bu vaxt kapitan özü növbətçinin arxasından boylandı. O mülkü paltardaydı və fövqəladə məşğul adam kimi görünürdü. Kapitan balacanı salamladı. Salam balaca, mən elə bilirdim ki, siz toy səyahətindəsiz. Dünən qayıtmışam. İndi mən Nyu-Yorkun oturaq vətəndaşıyam. Hələ bələdiyyəçilik fəaliyyəti ilə də məşğul olacam. Kapitan, indi isə deyin görüm, Denver Dikin müəssisəsini bu gecə bağlamaq istəyərdiniz? Kapitan bığını bura-bura dedi. Gec ayılmısız. Denveri hələ iki ay bundan qabaq qamarlayıblar. Balaca razılaşdı. Düzdür. İki ay əvvəl Rafferti onu 43-cü küçədən qovdu. İndi isə o sizin yaxınlığınızda yurt salıb. Oyunu da həmşəkindən daha şiddətli, daha yağlı gedir. Mənim Denverlə öz haqqsabım var. İstəyirsiniz sizi aparım onun yanına? Nə? Mənim yaxınlığımda? Siz buna əminsiniz balaca. Əgər belədirsə, mən bunu sizin tərəfinizdən böyük bir qulluq hesab eləyirəm. Hə, sizə parol məlumdurmu? Ora necə girəcəyik? Balaca dedi. Qapını sındırarıq. Qapını hələ dəmirlə bərkitməyiblər. Özünüzlə 10 nəfər adam götürün. Ora mənim üzümə bağlıdır. Denver mənim işimi bitirməyə çalışdı. Elə bilir ki, keçən dəfə mən onu satmışam. Amma yeri gəlmişkən deyim ki, səhv eləyir. Hə, tələsin kapitan. Mən evə tez qayıtmalıyam. Heç 10 dəqiqə keçməmişdi ki, kapitan və onun itayətində olan 12 nəfər öz bələdçilərinin arxasınca gündüzlər 10 mötəbər firmanın yeri olan qaranlıq və görünüşdən ləyaqətli binanın küçə qapısına girdilər. Balaca astadan, "Üçüncü mərtəbə, koridorun axırında," dedi. "Qabaqda mən gedəcəm." Balta ilə silahlanmış iki igid balacanın göstərdiyi qapının qabağında dayandı. Kapitan şübhə ilə dilləndi. "Deyəsən, orada sakit idi. Siz səhv eləmədiyinizə əminsiz, balaca?" Balaca cavab əvəzinə, "Hə, qapıları sındırın," deyə əmr elədi. "Əgər səhv etmişəmsə, cavab deyəm." Baltalar tappıltı ilə taxta qapılara sancıldı. Yarıqlardan gür işıq axdı. Qapı yerindən çıxdı. Baskının iştirakçıları əllərində tapança binaya soxuldular. Geniş zal öz qərbli sahibinin zövqünə uyğun parıltılı cah-cəlalla bəzədilmişdi.
bir neçə stol arxasında oyun gedirdi. Zalda olan 50-yə yaxın buranın daimi müştərisi nəyin bahasına olursa olsun polisin əlindən sivişmək arzusu ilə qapıya tərəf cumdu. Polis toxmağı işə düşdü, ancaq oyunçuların əksəriyyəti qaçıb canını qurtara bildi. İş elə düşdü ki, Denver Dick bu gecə qumarxananı öz şəxsi iştirakına layiq bildi. Basqın iştirakçılarını say artıqlığı ilə hesabı ilə əzişdirmək mümkün olacağına ümid eləyərək, çağrılmamış qonaqların üstünə birinci də o cummuşdu. Lakin onların arasında balacanı görən kimi, o heç nə və heç kim haqqında düşünmədi. Böyük və güclü, əsl ağır çəkillər sayağı o, sevinclə özünün nisbətən zəif düşməninin üstünə yıxıldı. Hər ikisi bir-birindən yapışıb, pilləkənlə aşağı yumalandı. Onlar ancaq ikinci mərtəbənin meydançasında nəhayət bir-birindən açılıb ayağa durduqları vaxt balaca 20 min dollarlıq əmlakını itirəcəyindən qorxuya düşmüş 200 girvənkəlik güclü duyğular həvəskarı Denverin qəzəbli qucağında əzilinciyə qədər tətbiq eləyə bilmədiyi fərdi ustalığını işə sala bildi. Balaca rəqibini yerə uzadıb yuxarı cumdu və oyun zalından keçib zaldan tağla ayrılmış kiçik bir otağa girdi. Burada üstü qiymətli çini və gümüş qablarla bəzədilmiş, işi həmişə düz gətirən rıçarların xoşladığı nadir xörəklərdən, naz-neymətdən az qala dağılmağa gələn uzun stol qoyulmuşdu. Stolun bəzəyindən qərb ştatlarından birinin mərkəzi ilə adaş olan centilmenin səxavəti və ekzotik zövqü hiss olunurdu. Döşəmiyə qədər sallanan dümağ süfrənin altından 45 nömrəli laklı çəkmə görünürdü. Balaca, ştibletdən yapışıb, fraqlı və qalstuklu zənci ofisiantı üzə çıxartdı. Qalx, deyə balaca əmr elədi. Sən də bu gəlir mənbəyinin üzvüsən? Bəli, ser, üzv idim. Doğrudan mı bizi yenə qamarladılar? Hə, elə onu oxşuyur. İndi cavab ver. Sənin burada şaftalın var? Əgər yoxdursa, deməli, mən nakaut aldım. Nakaut. Oyun başlananda 3 düzün şaftalım var idi, ser, ancaq qorxuram ki, centilmenlər onların axırına çıxmış olurlar. Bəlkə siz yaxşı dadlı portağal istəyərsiniz, ser, hə? Balaca qəti əmr verdi. Hər şeyi alt-üst elə, ancaq mənim üçün şaftalı tap. Di hərəkət elə, yoxsa işin xarabdır. Əgər bugün bir nəfər də portağaldan söhbət eləsə, onu öldürəcəm. Denver Dickin əl açıqlığından bahalı yeməklərlə dolu stolun üstündə aparılan möhkəm axtarış nəticəsində kefçil ehtiras həvəskarlarının dişlərindən təsadüfən aman tapmış yeganə bir şaftalı əldə edildi. Şaftalı o saatda balacanın cibinə ötürüldü və bizim yorulmaq bilməyən yem tədarükçüsü öz qəniməti ilə geriyə üz qoydu. Küçüyə çıxan kimi o, kapitanın adamlarının əsirləri polis furqonuna itəliyib saldıqları tərəfə heç baxmadı da, iti addımlarla evlərinə tərəf cumdu. İndi onun ürəyi sakit idi. Dəyərmiş dolu rıstarları çoxlu təhlükələrdən keçib və öz gözəl xanımlarının şərəfinə bir çox qəhrəmanlıqlar göstərib Camelot'a belə qaydardılar. Onlar kimi balaca da öz xanımından əmr aldı və bu əmri yerinə yetirdi. Doğrudur, bu əmr ancaq bir şaftalı tapmaqdan ibarət idi, lakin hələ fevral qarı ilə örtülmüş şəhərdə gecə yarısı şaftalı tapmaq qəhrəmanlıq deyildimi? Təzə gəlin şaftalı istədi, o balacanın arvadı idi, budur, indi salı bitirəcəyindən qorxaraq ocunda saxladığı isinmiş şaftalı balacanın cibində idi. Geri qaydanda balaca gecə aptekinə döndü və sual dolu nəzərlə ona baxan eynəkli aptekçiyə dedi. Qulaq asın, möhtərəm əczaçı, istəyirəm ki, mənim qabırğalarımı bir yoxlayasız, görüm hamısı salamatdır mı? Dostumdan bir balaca mübahisə elədik və mən bir-iki mərtəbə pillələri saymalı oldum. Əczaçı balacanı diqqətlə müayinə elədi. Onun çıxardığı nəticə belə oldu. Qabırğaların hamısı salamatdır, ancaq bax burada biraz qançır var. Buna görə də yəqin eləmək olar ki, siz bir dəfə yox, ən azı iki dəfə göydələn ütü binasından uçmusuz. Balaca dedi,
Mənası yoxdur, xahiş edirəm, mənə ancaq paltar şotkası verəsiz. Təzə gəlin, çəhrayı abajurlu lampanın işığında oturub, göz deyirdi. Yox, dünyada möcüzə hələ də var. Axı onun nəsə, qoy bu lap boş bir şey olsun, gül, nar, yaxud şaftalı istəməsi haqqında tək bircə sözü ilə əri balaca, o saat qəhrəmancasını onun qabağında dayanmağa qadir olmayan gecənin və geniş dünyanın qoynuna atılır və təzə gəlinin arzusu yerinə yetir. Doğrudan belədir. Budur. Balaca, təzə gəlinin oturduğu kreslonun üstünə əyildi və şaftalını arvadının ovcuna qoydu. Təzə gəlin cəh-cəh vurdu. Məlun uşaq, məyər mən şaftalı istəyirdim? Mən əslində portağalı daha əvəzinə yiyərdim. Xoşbəxt olasan, təzə gəlin. Hekayənin sonu. Nar fiziki məhdudiyyətli insanlarla ünsiyyətin asanlaşmasına, eyni zamanda onların qarşılaşdıqları məhdudiyyətləri aşaraq sosial həyata qovuşmasına hər zaman töhfəsini verib. Fiziki məhdudiyyətli insanlara dəstək, onların cəmiyyətə inteqrasiyası Narın sosial aksiyalarının əsas istiqamətlərindən biridir. Mobil operator eşitmə və nitq məhdudiyyəti eyni zamanda görmə məhdudiyyəti olan insanlar üçün əhəmiyyətli layihələr icra eləyir. Nar ünsiyyət məhdudiyyəti olan insanların həyatında müsbət dəyişikliklər eləyən, onları cəmiyyətin ayrılmaz bir parçası olaraq tanıdan sosial layihələr həyata keçirir.